You came to me in that hour of need, when I was so lost, so lonely. You came to me, took my breath away, showed me the right way, the way to lead. Hazreti Ebu'l-Fezz ağa Bab-el-Havayişdi, yani hacetler kapısı. Herkes Ebu'l-Fezz'in kapısına tevessül eliye, Hazreti Ebu'l-Fezz ağa onu kapısından eli boş kaytarmaz. Geyretliye geyretsiz olanlar çeker hasret. Yaxşı nedir geyret, görəsən hardadır geyret. Geyret eğer alsaydı bir insan kimi surat. Aya bu ki geyretli elem dardı diyerdi. Gör insana oxşardı diyerdi. Aya bu ki heyretli elem dardı diyerdi. İnsan necə gör insana oxşardı diyerdi. Heyret dile geldi bu söze söyledi şair. Tay tutma Ebu'l-Fezz'lə məni Allah'a xatir. Mən kimdir Ebu'l-Fezz deyəcəm sən elə təsbir. Bir dağdır Ebu'l-Fezz, onu ver mənə nisbət. Tarix onu tərif eləyib öz kitabında, alimlərimiz qeyd eləyib yüz kitabında. İznim əgər olsaydı mənim söz kitabında. Allaha açıq getməsə bir kəlmə pozardım. Sözüne xətt çəkib əbbası yazardım. Allaha açıq getməsə bir kəlmə pozardım. Qeyrət sözüne xətt çəkib əbbası yazardım.
Abbas'ı yazardım. Her kim susuz olsa, içecek olsa da damla, deryanıma el koyup aşura da sakka, doldurdu içe ovcuna su, içmedi amma. Gayret dedi ki iç döyüşe taqatın olsun, Abbas dedi əsgərdən utan qeylətin olsun. Şahırsan Herat'a söyledi Sakka, birden beni Allah yara değdi bele derya. Bir yolla açıp heymiye sarı yeni mezra. Zehra bağının güllerine an suluyardı. Hasan der keledun kimdü Əbəlfəz, qeyrət ona şagirdi müəllimdü Əbəlfəz. Allah dediyi her sözə təslimdü Əbəlfəz. Allah sözünə her kim ona qəlb ilə təslim, qeyrət ona şagird olacaqdır o müəllim. Allah sözünə hər kim ona qəlb ilə təslim, qeyrət ona şagird olacaqdır o müəllim. İmam Hüseyin ağa heç kəsin başının üstündə bu sözü demədi. Dedi, əl-an inkəsərə zəhri, indi belim sındı mənim. Sənin şəhid olmağından mənim belimi sındırdılar. Bir dənə onun başının üstündə.